Aşıq Ələsgərin zəngin poetik irsi təkcə Azərbaycan xalqının yox, ümumilikdə Türk dünyasının ortaq dəyəridir. Təsadüfi deyil ki, aşıq sənətimizin görkəmli nümayəndəsinin 200 illiyi qardaş Türkiyədə də geniş qeyd edilir. Türksoy Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının keçirdiyi tədbirə Milli Məclis, Azərbaycan və Türkiyənin Mədəniyyət Nazirlikləri, ölkəmizin Türkiyədəki səfirliyi və Aşıqlar Birliyi dəstək verib. Toplantıda çıxış edən Türksoy'un baş katibi Düsen Kaseynov, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva və digərləri Aşıq Ələsgərin zəngin yaradıcılığından, Azərbaycanın mədəni sərvətlər xəzinəsinə verdiyi misilsiz töhfələrdən danışdılar. Gecədə həmçinin qüdrətli söz ustadına həsr edilmiş film nümayiş olundu. Daha sonra Aşıq Ələsgərin yaradıcılığı Azərbaycan və Türkiyə tədqiqatçıları tərəfindən təqdim edilən elmi məruzələrdə ətraflı təhlil edildi. 16 növdə şeir janrına toxunub, bunlardan da sırf 4 dənəsi özü tərəfindən bir məktəb olaraq yaradılıbdır. Məsələn, bunun dodaq dəyməz olaraq ilk dəfə Aşıq Ələsgər tərəfindən deyilibdir. Məsələn, dodaq dəyməz təzinisi var, dodaq dəyməz cığalı təzinisi var, sonra müstəzad təzinisi var, qoşa yarpaq təzinisi var və yaxud dodaq dəyməz divanı var. Yəni, bunlar hamısı ilk dəfə Aşıq Ələsgər tərəfindən yaradılıbdır. Hafızası son dərəcə gelişkin və irticali son dərəcə güclü bir ozandır, aşıqdır. Ayrıca kendi oğlunu dahi Aşıq Talibi yetiştirmiştir. Tədbirdə Aşıq Ələsgərin seçilmiş şiirlərindən ibarət Türk dilində çap edilmiş kitabın təqdimatı da oldu. Aşıq Ələsgərin deməli irsi bu kitab vasitəsilə Türk oxucularına çatdırılacaqdır və inanırıq ki, bu tədbirdən sonra Türkiyədə gənc nəsil arasında Aşıq Ələsgəri daha çox tanıyacaqlar. Mərasim Azərbaycan və Türkiyə aşıqlarının çıxış etdiyi bədii proqramla yekunlaşdı. Yalçın Tahiroğlu, Nuray Mustafa, Azərbaycan Televiziyasının Türkiyə bürosu, Ankara.